Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılarımız. Baxımlı kanal ATV-nin efirində bazar günü yenə eyni saatda sizinlə görüşə gəlmişik. Qeyd edim ki, Teleməkanda tək inşaat proqramı olan ustamız proqramı vasitəsilə çalışırıq ki, hər həftə məhz siz dəyərli tamaşaçılarımızı istər inşaat sahəsində texniki mövzularla bağlı olsun, istərsə də hüquqi məsələlərlə bağlı maarifləndirək və düşünürəm ki, bugünkü proqramımızda məhz hər bir tamaşaçımız üçün çox maraqlı olacaq və sizin bir çox suallarınıza studiyamızda olan dəyərli ekspertlərimizlə cavab tapacağıq. Təmir zamanı üzləşdiyimiz problemlərdən danışacağıq. Xüsusilə də təmir zamanı, təmir işlərində gecikməyə səbəb olan amillər nələrdir? Təbii ki, bütün detalları burada ekspertlərimizlə müzakirə edəcəyik. Mən istərdim ki, qonaqlarımı təqdim etməmişdən öncə proqramımızda nələrdən agah olacaqsınız bu barədə sizə məlumatları təqdim edim. Bizim bir neçə rubrikamız var. Qeyd edim ki, Abşeron Ticarət Mərkəzinin baş sponsorluğu ilə biz hər həftə sosial layihəmizi həyata keçiririk və bu həftədə yenidən bir ailənin sevincinə səbəb olduq. Hamam otağının təmirini əvvəldən sona qədər təmir prosesi, təmir üçün lazım olan əşyaların seçimi, bütün görüntüləri təbii ki, proqramın sonunda siz dəyərli tamaşaçılarımıza təqdim edəcəyik və xatırladım ki, siz də Abşeron Ticarət Mərkəzinin məsələ bu sosial layihəsində, Abşeronla yenidən qur layihəsində iştirak etmək istəyirsinizsə, şirkətin Abşeron Ticarət Mərkəzinin rəsmi Instagram səhifəsini izləməyə alırsınız və izləmədə qalırsınız. Hər an şanslı qalib siz də ola bilərsiniz. Görüntüləri isə təbii ki, proqramın irəliləyən dəqiqələrində sizə təqdim edəcəyik. 2025-ci ilin son proqramıdır. Abşeron Ticarət Mərkəzinin elə təşəbbüsü ilə tanınmış Evim Şəhanə proqramının qurucusu, yaradıcısı və həmçinin də Türkiyədə sevilən memar dizayner Səlim bəy ölkəmizdə qonaq idi. Ondan bir eksklüziv müsahibə almışıq. Proqramın gedişatında məsələ eksklüziv müsahibəni də sizə təqdim edəcəyik. Onu da izləmək şansınız olacaq. İndi isə təbii ki, vaxt zaman qonaqlarımızı təqdim etməyindir. İstəyərdim elə ilk qonağımızı təqdim edim. Tanınmış bloger Fatimə xanım bizimlə bərabərdir. Fatimə Əhmədova, xoş gəlmisiniz. Xoş gördük. İlk növbədə təşəkkür edirəm dəvətiniz üçün və bu mənim üçün də xoş oldu. Yəni fikirlərimi bölüşəcəm, məsləhətlərinizi alacağam. Təşəkkürlər. İnşallah, təşəkkür edirik. Biz sizə təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldiniz. Mən bildiyim qədərilə artıq sizi tanıyan izləyicilər də bilir ki, hazırda təmir işləri aparırsınız, bir mənzil tikintisini həyata keçirirsiniz. Başınıza gələn maraqlı hadisələri, məqamları təbii ki, bugün bölüşəcəksiniz bizimlə. Təşəkkür edirik. Əziz tamaşaçılarımız, digər qonağımız bizim dəyərli dostumuz, kifayət qədər iş təcrübəsi olan, uğurlu layihələr həyata keçirən, dəyərli işləri icra edir. Memar dizayner dostumuz Əli Mirzəoğlu bizimlə bərabərdir. El Qrup şirkətinin rəhbəri. Əli bəy, siz də xoş gəlmisiniz. Təşəkkür edirəm. Mən də inşallah çox gözəl efir olacaq. İnşallah. 2025-ci il sizin üçün uğurlu il olub. Bəli. Paylaşımlardan da biz bunu bilirik və bir dostluq münasibətimiz olduğuna görə bunu bilirəm. 2026-cı ildə sizin üçün elə 2025 kimi uğurlu olacaq. Amin. Amin. İnşallah. Bizim digər bir qonağımız da yenə bizim dəyərli dostumuz, interyer dizayner Ləman xanım bizimlə bərabərdir. Ləman Alixan bu mövsümdə ilk dəfə qonaqdır. Ötən mövsüm bizim verilişlərimizdə çox qonaq olmusunuz. Dəyərli fikirlərinizi hər zaman bölüşmüsünüz tamaşaçılarımızla. Sizi də salamlayırıq. Hər kəsə salam olsun. Sizin mövzular həmişə çox maraqlıdır. Bugünkü də mövzu mütləq maraqlı olacaq. İnşallah. Təşəkkürümüzü bildiririk. Digər qonaqlarımı da mən istəyərdim təqdim edim. Bugün bizim studiyamızda peşəkar sözünü demiş ustalarımız var. Nemət ustanı salamlayıram. Xoş gəlmisiniz. Tural usta bizimlə bərabərdir. Siz də xoş gəlmisiniz. Vüsal usta salamlayıram sizi də. Təmiraz şirkətinin rəhbəri Bəhruz bəy bizimlə bərabərdir. Xoş gəlmisiniz. Məhsul ekspertimiz Qəmər xanım hər zaman tikinti materiallarla bağlı yenilikləri izləyicilərlə bölüşən, diqqətə çatdıran Qəmər xanım bizimlə bərabərdir və gənc dizaynerlərimiz bizimlə bugün efiri paylaşır, bizim qonağımızdır. Salamlayıram hər birinizi. İstəyərdim ki, əziz tamaşaçılarımız, vaxt itirmədən artıq suallarımıza keçid alım. Sizin də suallarınız olarsa, proqramımız canlı olmasa belə suallarınızı bizə ünvanlaya bilərsiniz. 055 808 76 47 nömrəsi sizin ixtiyarınızdadır. Hazırda artıq bir neçə aydır ki, sıfırdan bir tikinti binanın inşasına başlamışsınız, belə deyərdim. Təmir və inşaat prosesinə başlamışsınız. Təmir zamanı ən çox üzləşdiyiniz problemlər, sizə ən çox incidən məqamlar nə oldu?
Açığı deyim ki, biz artıq 2 aydır başlamışıq. Hələ ki tikinti ərəfəsindəyik və tikinti ərəfəsində də prorab da qaynatam olduğu üçün hələ ki heç bir problemlə üzləşməmişik. Amma Nəzarət güclü gedir. Hə. Amma təbii ki, suallarım var. Misal üçün təmir prosesinin nə qədər müddət çəkməyi ilə bağlı, daha sonra misal üçün yaxınlaşırsan bir şirkətə ki, bu tikinti prosesi, yəni tikintinin ümumi məbləği nə qədər çıxa bilər, o sənə bir qiymət deyir. Gedirsən digər şirkətə, o ayrı bir qiymət deyir. Yəni bu qiymət İnsanda artıq şübhələr oynaması, formalaşır. qiymət oynaması nədən yaranır? Misal üçün mən ən çox marağında olan yəni suallardan biri budur. Evin tikintisində də bizim dəyərli baş sponsorumuz Abşeron Ticarət Mərkəzinin də bir qatqısı var və bu layihənin həyata keçirilməsində onlar sizin yanınızdadır, düzdürmü? Bəli. Necə oldu bu təşəbbüs? Siz təklif elədiniz yoxsa Abşeron Ticarət Mərkəzindən bu təklif gəldi? Məni tanıyan izləyicilərim də bilir ki, mən neçə illərdir deyirdim ki, inşallah Allah yetirsin, bağımız olsun. Belə bir arzum var idi və bu layihəni artıq biz öz evimizi satıb torpaq almağa başlayanda, yəni axtarışında olduğumuz zaman öz fikrimi bölüşmüşdüm ki, kaş ki birlikdə işləsəydik. Düşündüm ki, videonu paylaşım. Bəlkə də özləri görərlər, yazarlar və videonu paylaşdım. Video 12 saat olmamış milyonu keçdi. Aha. Və səhər oyandım ki, səhər saat 10-dur və telefon dayanmır. Abşeron Ticarət Mərkəzinə yanaşı bir çox şirkətlər yazıb yığmışdı. Təbii ki, tək seçimimiz Abşeron Ticarət Mərkəzi oldu. Sağ olsunlar, elə professional şəkildə də yanaşdılar. Getdik, danışdıq, əməkdaşlığa başladıq. Biz buradan bütün Abşeron Ticarət Mərkəzinin rəhbərliyini, işçi heyətini salamlayırıq. Doğrudan da çox gözəl layihələr həyata keçirirlər. İstər sizinlə olan layihə olsun, istər sosial layihə. Çünki hər həftə demək olar ki, bir ailənin sevincinə səbəb olurlar. Çox gözəl bir ideyadır və çox gözəl bir sosial addımdır ki, bunu da Abşeron Ticarət Mərkəzi həyata keçirir və bununla yanaşı həmçinin sahibkarlarımıza da çox yaxşı fürsətlər sunurlar, yəni önərirlər. İstər Dərnəgül bazarında olan sahibkarlarımız, istər digər sahibkarlarımız məsələ Abşeron Ticarət Mərkəzinin xidmətlərindən maksimum dərəcə faydalana bilər. Açığı deyək ki, biz tikintiyə başlamamışdan öncə, yəni hara baxsan, sosial şəbəkədə, yəni bütün sosial şəbəkələrdə hər kəs Abşeron Ticarət Mərkəzindən danışır ki, təmir edən də, etməyən də hər kəsin xəbəri var artıq. Ümumiyyətlə, bax, oradan sizə məhsullar gəlir də, istər sement olsun, istər digər tikinti materialları. Hansı bir problemlə üzləşirsiniz, səmimi deyin? Xeyr, heç bir problemlə üzləşməmişəm. Hətta çatdırılması olsun. İstədiyiniz bütün məhsulları oradan təmin edirlər sizi. Bəli, bəli. Çox gözəl. Buradan bütün təmir işi aparan, evində təmir edən insanlara da tövsiyə edirik ki, Abşeron Ticarət Mərkəzinin məsələ yaratdığı fürsətlərdən faydalansınlar. Çünki eviniz üçün istədiyiniz hər şey, tikinti materiallarından tutmuş, məişət avadanlıqlarına qədər istənilən məhsulu sərfəli qiymətlə Abşeron Ticarət Mərkəzindən əldə edə bilərsiniz. Təşəkkür edirik Abşeron Ticarət Mərkəzinə ki, Qafqazın və Azərbaycanın böyük ticarət kompleksidir və burada insanlar üçün hər cür şərait yaradıblar. Avtovağzal kompleksinə qədər burada mövcuddur. Əli bəy, keçək sizə. Təmir prosesində ən çox rast gəlinən gecikmə səbəbləri hansılardır, Ləman xanım? Sizin fikirləriniz də maraqlıdır. Aha. Demək, təmir prosesində gecikmələr bir çox nüanslar var. Hətta Fatimə xanımın suallarını da istəyərdim cavablandırasınız, çünki onda qaranlıq qalan bəzi fikirlər var. Olar inşallah. Bildiyim qədərilə Fatimə xanım bizim həmkarla işləyir. İndi adını çəkə bilmirik yəqin ki. Yəni kifayət qədər professionallar olar da bu sahədə. Düşünmürəm Fatimə xanımgilin bir problemi olsun, həm də ailə üzvləri də nəzarət eləyir. İnşallah ki, yaxşı olar. Təmirlə bağlı gecikmə fərqli nöqteyi nəzərdən baxmaq olar. Misal üçün, bizim hal-hazırda bir neçə layihəmiz gecikir. Bunun səbəbi bizim İspaniyadan, Hindistandan gözlədiyimiz məhsullardır. Yəni, biz düşünürük ki, fevralda gələcək, amma bəzi məsələlərdən dolayı, istehsalı az olacaq bir kvadrat metrdən dolayı premium layihələrdə İspaniyadan biz kermogranitlər gözləyirik. Bununla bağlı sırf onu istəyirik deyə apreldə gələcək. Bəli, 4 aylıq təmir 6 aya qədər uzana bilir. Əlavə olaraq, usta səhvindən gecikmələr baş verə bilər. Müştərinin qeyri fikirləri olur, hansı ki, gah belə düşünür, gah belə düşünür. Mən belə eləyim. Xüsusilə də evin xanımları bir net qərar verə bilmirlər. Ona görə də ümumi, əgər gecikmə olmasın, stres olmasın, bunları istəyiriksə biz ev sahibi ilə, ev sahibəsi ilə
birinci konsultasiya prosesi aparılmalıdır. Bu proses 1 ay müddətində çəkir. Hələ dizayn mərhələsinə başlamadan. İnsanların psixi analiz edirik. Burada bizim psixoloqumuz da var. Yəni əvvəl bizə gülürdülər, deyirdilər niyə belə işləyirsiniz? Əslində dünya inkişaf etdikcə, texnologiya inkişaf etdikcə insanlar bu inkişafa uyğunluq göstərməkdə çətinlik çəkirlər və hər birimizin yaxşı şəkildə psixologiyamız yerində deyil. İş adamlarından söhbət gedir və bunun üçün də biz çalışırıq ki, müştərilərə daha dəqiq xidmət verək. Çünki bu günləri biz mokatonları deyirdi 2025-ci ildə ən böyük dəb anlayışıdır, amma demək olar ki, bizim ölkənin vətəndaşları bu rəngi çox az istifadə elədilər. Hamı yenə firuzəyi rənglərə qaçdı, yenə də hər kəs öz zövqünü göstərdi və belə fikirlər işin gecikməsinə gətirib çıxarır. Ən çox gecikmə müştəridən asılıdır. Əgər professional komanda ilə işləyirsə, ən çox problem müştəridən asılı olur. Maliyyə durumu yerində olmayanda bir dənə orada gecikmə yaşayırıq. Qeyri-professional ustalarla işlədikləri zaman qiymət ucuz olsun deyə gedirlər. Kimsə 5 manat deyirsə, o birisi 2 manat. Qeyri-professional usta nəyə nəzərdə tutursunuz? Qeyri-professional usta işini bilməyən ustadan söhbət gedir və bizim bazarda kifayət qədər belə ustalar var. Həqiqətən bir boyanı düzgün vura bilməyən ustalar var və belə şirkətlərin təbliği bugün bizim ölkədə ciddi şəkildə reklamı gedir Instagramda. Otururuq biz də bax belə baxırıq hamımız, yəni insanların problemli işləri bizə gəlir. Ciddi reklamı gedən şəxslərdən söhbət gedir. Bu günləri verilmiş qeyri-professional dizayn söhbətləri var. Xüsusilə həyət evlərində, villalarda pəncərələrin ölçülərini o qədər yanlış verirlər. Sonra bu pəncərəni verirlər oval və yaxud dördbucaq, hesablamırlar ki, Bakının bu ərazisində külək hansı istiqamətdədir. Sabah başlayır insan HB pəncərə istifadə eləməyəndə mənim büdcəm Abşeron Ticarət Mərkəzindən gedib hansısa bir pəncərəni əldə eləyirsə müştəri atıram X qiymətə. Bu X qiymətə pəncərə əslində keyfiyyətsiz deyil. Sadəcə olaraq həmin əraziyə uyğun deyil. Məkana uyğun. Bəli, məkana uyğun deyil və bu dizaynerin, memarın birbaşa səhvidir. Deyim biləsiniz. Gözəlliyi göstərirlər, hamı kompüterdə açır, baxır, bizdə də olur müştərilərimiz. Ay nə gözəl, deyirəm, bax bunu eləməyək dostlar. Bax bu həqiqətən elmi tərəfdən bu sizə ziyan gətirəcək, gələcək üçün. Və yaxud kermograniti verirlər, sonra parket gəlir, keçir, ora paroklar qoymaq məcburiyyətində qalırlar. Çünki düzgün hesablanmır. Bunlar hamısı bizim öz işimizdə, hamısı rəqəmlə yazılır. İndi Fatimə xanımgilin təmirində də yəqin o şəkildə icra eləyərlər. Əgər kermogranit vurulacaqsa, orada bir tekstura olacaqsa, siz baxırsınız da yəqin təmirlərə, bir dalğa dizayn gedirsə üstündə kermogranitin, o işarələnməlidir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və ona uyğun tətbiq olunmalıdır. Elə olmasa biz gözəlliyi görə bilməyəcəyik o evdə və sonra təmir edən xanımlar, ən çox ev sahibləri başlayırlar araşdırmağa, Pinterestdə baxırlar, sonra xarici səhifələrə baxırlar, sonra başqa şeylərə təmir eləyəndən sonra ev gözlərindən düşəcək. İlk növbədə düzgün komanda seçmək lazımdır. Təşəkkür edirəm. Çox uzaq. Ləman xanım, əlavəniz varmı? Birinci deməli insan faktoru bura aiddir həm ev sahibi yaxud da ki bir biznes sahibi, həm briqada. Təbii ki, ev sahibinin burada problemi ancaq düzgün hesablamamış kapitaldır. Briqada isə özümüz bilirik ki, yəni zavadsız ustalar, məsuliyyətsiz ustalar, bu insan faktoru. İkinci coğrafi yerləşim, yəni şəhərin ortasında tikilən evlə dağın başında, yətəyində tikilən evin təbii ki, fərqli vaxt tələb edir mütləq. Üçüncü isə bizdə nə ola bilər? Fatimə xanımgilin evi təzə tikmisiniz də, səhv eləmirəmsə. Bax bu, bəli, memari baxımdan biz gözləmək məcburiyyətindəyik. Yəni sürətli təmirə keçsək evdə həva şəraiti, bəli. Çünki həva şəraitidir. Yəni yayda başlanılan evlə qışda tikilən evin təbii ki, çox fərqli bir zaman tələb eləyəcək. Fərdi evlərdə yox, binalarda olan problem birbaşa MTK ilə bağlı problemdir. Elə olub ki, yəqin sizdə də olub. Gəlirik təmirə, deyirlər ki, bu evi 7 ildir gözləyirik. 7 ildən dizayn edir, təmir edir, sonra baxırım ki, 2 ildə gözləyirlər. Bu birbaşa MTK-nın problemi olur ki, yəni gecikmələr olur. Qalan isə yenə də qruplaşdırdığımız kimi ya insan faktor, ya coğrafi yerləşmədir, yaxud da ki, hava şəraitindən asılı olan bir problemlərdir.
Bir şey əlavə edeyim. Baxın, bir evin tikməyə başlayırıqsa, bu böyük bir məsuliyyətdir. Bunu öncə belə bilək biz. Çünki mən xüsusilə istəyirəm ki, bu ev tikəndə dost-tanışla işləmək lazım deyil. Qohumlardan çünki biz bizim də ən problemli yer belə deyim, məqamımız odur ki, hər kəs öz tanışına çalışır ki, iş götürsün. Bəli, yox, burada belə bir şey var. Çünki təmirdə bu tikintiyə baxan adamlar öz bildiklərlə gedirlər. Sonra ailə üzvümüz olanda mənim başıma gəlib bu. Biz memari layihəsini vermişik. Heç nə deyə bilmirlər. Qızın atası evin proravıdır. İstipolu çox səhv verdi. Yəni biz dedik ki, bu belə olmaz. Siz onu verdiniz, sabahları problem olacaq. Altına penoplast qoydular. O da bax deyim də bizə. Hələ dünya o qədər inkişaf eləməyib ki, 30 XP sıxlığında biz verdiyimiz penoplast sabah ağır mebellər qoyulacaq. 3 ildən sonra mən indini demirəm. 1 il həyatınızda hər şey gözəl baş verəcək, qonaqlar gələcək, super. Amma ev oturduqca başlayacaq sizdə çökmələr və bu proseslər də insanın evi gözündən salır. Yəni əgər biz evi uzun müddətli təbii ki, lap uzun müddətli olmasın, biz bu evi dəyişsək belə bunu satacağıq. Gələ bu alan adam da faydasını görsün. Xırda detal o qədərdir ki, ona görə çalışmaq lazımdır ilk öncə. Mən bunu deyəndə hər kəs mənə deyir, bir ay siz müştəriyə vaxt ayırın. Əlbəttə biz vaxt ayırmalıyıq. Məsuliyyətli məsələdir. Mən evdə demək olar 3 saat yatıram. Çünki 46 dənə hal-hazırda aktiv layihəmiz var və hər biri də ciddi, bəli, hər biri də ciddi layihələrdir. Hər biri də premium layihələrdir, ağıllı sistemlərdir. Biz Çindən ağıllı sistem gətirib mütəxəssis ki, bizim evə tətbiq etsin. Bir dənə səhv olsa bütün layihə söküləcək. Yəni düşünün. Bütün detallara həssas yanaşmaq lazımdır. lazımdır. Öncədən plan, hər şey plandır. Yəni həyatda hər şey plan olmalıdır məncə. Təşəkkürümü bildirirəm. Mən Fatimə xanım, sizin sualınız var idi. Yox, sualım yox, sözüm var idi. İndi siz deyirsiniz, elə bir ki, mənə demiş kimi çıxdınız. Qaynata ilə işləyirəm, həm bizim dizayn edən və mənə dəhşət köməkliyi dəyən, hamımızın da bildiyi bir təmir yeri var. Qaynatamla ikisi bu işi bir arada görürlər Tural'la. Fikrinizi bir yerdən dəstəkləyirəm, bir yerdən də yox. Çünki razıyam sizinlə. Misal üçün qaynatam təmir əsnasında hər hansısa bir şey öz bildiyi kimi etsəydi, tikinti əsnasında hər hansısa bir şey öz bildiyi kimi etsəydi, bunu fikrinə razıyam, amma xarakter də çox böyük bir rol oynayır. Və hal-hazırda çox şükür ki, tikinti artıq bitir. İkisi də mən dediyim idi. Sizə sərf edir tanışının işləmə. Amma dizayner və memara sərf etmir. İndi başa salım niyə? Baxın, üzünüzdən utanır məsələsi var bizim ölkədə. Siz bayaq da biz sizlə belə danışırdıq. Oturub xanım deyir ki, mənə dözür dizaynerdə. Çünki tanışımdır. Amma indi siz bizi təsəvvür edin ki, bizim tanışımız, yəni bizim iş prosesimizi nə qədər ləngidir. Nə qədər, yəni bu ay yaxınıq endirim edək, ay yaxınıq deyə axırda elə bir böyük bir problem çıxırdı işin ortasında. O sizə sərf etsə də, amma şirkətlərə sərf etmir tanışlarla işləmək. Razıyam. Əli bəy, qeyd elədiniz ki, bəzən ustaların da yaratdığı problemlər olur və təbii ki, rol oynayır. Amma bizim burada maşallah peşəkar, işini bilən ustalarımız var. Mən istərdim onların da bir fikirlərini alaq. Onlar necə düşünür? Nemət bəy, istərdim də sözü verim ilk sizə. Siz necə düşünürsünüz? Ümumiyyətlə, təmir zamanı, təmirdə gecikmə məsələlərində əsas problem, amil nədir? İlk öncə salamlayıram hər birinizi. İşləyir mi? Bəli. Salamlayıram hər birinizi. Çox sağ olun Akşin bəy, dəvətiniz üçün. Təmirdə ilk öncə gecikmələr nədən baş verir? Ən əsası bizim ev sahiblərinin birinci növbədə təcrübəsizliyidir. Maariflənməməsidir və yaxud da girib hardansa nəyisə öyrənməmələridir. İkinci, usta seçimidir. Onda Əli bəyin fikrinə razısınız siz? Təbii ki, razıyam. Bir qismdə bir qismdə yox, onu da deyərəm. Biz hansısa mənzilə daxil oluruqsa, biz orada iz qoyuruq da. Yaxşı və yaxud da pis. Çalışmalıyıq ki, yaxşı izlə çıxaq. Bizdə təəssürlər olsun ki, peşə məktəblərinin, liseylərinin olmamasıdır. Yəni, müştərilər görər ki, hansı kateqoriyada ustalar var. Necə ki, Sovetlər devrində var idi. Ki, usta dərəcə ilə var idi. Birinci, ikinci, üçüncü, dördüncü beləsinə dərəcələr var. Bu dəqiqə heç bir dərəcədə usta yoxdur. Yəni, bunu tapmaq çox çətindir. Yəni, usta elə bilir ki, siz artıq onu evinizə dəvət edib, bir aydan sonra ola bilsin ki, onu kəşf edə biləcəksiniz ki, bu usta mənim evimi tikəcək, yoxsa dağıdacaq.
O da İşdən keçəndən sonra. Bəli, belə. o da sizin üçün, Elə- o da sizin üçün gec olur. Artıq siz orada zərər çəkmiş olursunuz. Mən məsəl üçün bu dəqiqə bir mənzilə indi təmir etməyə başlamışam. Artıq biz 3-cü qrupuq ki, ora giririk o mənzilə. Adama bu günə qədər 60.000 manata qədər zərər dəyib. Desəniz ki, neçə kvadrat metrdir? Yəni 65 kvadrat metrdə 60.000 manat zərər dəyib adama. Ev sahibi qadındır, bunun anlayışı yoxdur. Birinci şirkəti dəvət edib, şirkət evi bərbad edib, təzədən sökülüb, başqa bir qrup gəlib, o da söküb bərbad edib. Bugünkü gündə biz hal-hazırda orada, mən məsələn video çəkilişləri paylaşmışam orada. Santexnik işi olsun, alçıban işi olsun, kafel metlaq işi olsun, aboy və yaxud da döşəmə hər şey bərbad vəziyyətdədir. Yəni o evə baxırsan ki, heyf yəni bu pula, yəni o pula yenidən bir mənzil almaq olardı. Burada ən əsas odur ki, bilirsiniz, insaf deyilən bir şey var, ləyaqət olmalıdır. Hər kəs öz işinə insaf Bəli, ləyaqət olmalıdır. Birinci növbədə biz yəni hansı mənzilə daxil oluruqsa, o ləyaqəti necə deyirlər, həmişə ölüncə biz özümüzlə aparmalıyıq. O ləyaqət yoxdursa, yəni ki, müştəri deyir indi ki, müştəri pul vermədi deyib bu evi mən belə işlədim. Və yaxud da yaxşı pul verərdi, mən bu işi yaxşı görərdim deyilən bir şey yoxdur. Sənin ləyaqətin aşağıdırsa, üzr istəyirəm bu ifadəyə görə. O ləyaqət aşağıdırsa, xeyri yoxdur. Müştəri sənə 5 manatlıq işə 30 manat da versə, yenə də o işi görəcək. Bu qədər. Təşəkkür edirəm. Buyur. Biz ləyaqətdən danışırıqsa, mən çox tanımışam bu sahədən. Ləyaqətli çox insanlar olub, amma əl səliqəsi olmayıb. Biz burada ləyaqət yox. Mənim üçün işini düzgün bilən adam Məncə insan olsun. öz işində Yəni qərəzli olmalı xarakter, deyil də. onun şəxsi həyatı nədirsə fərqli yoxdur. Mənə görə iş müqəddəs bir anlayışdır və işini düzgün bilən adam, yəni Söhbət o ləyaqətli deyil. insanlarda Yox, olur, amma işi bilmir usta. Üzr istəyirəm, nəyi demək istəyirəm? İşi bilmir, pul qazanmaq xətrinə elə gözəl şirin dillə gəlib müştərini yoldan çıxardır. Evi su basır, santexnikdə. Mənim dostumun başına gəlibdi bu yaxınlarda. Usta gəlib bütün divar içi bilirsiniz də jetləri quraşdıranda hamısında 1 sm səhv elib bütün evi su basıb 2 mərtəbə villanı. Yəni burada biz ləyaqət baxırıq ki, insan çox mədənidir. Mən ondan görüşdüm, çox mədəni oğlandı, çox tərbiyəli. Sadəcə pul qazanmaq xətrinə şirin dildən istifadə edib işi götürdü. Mən sizə bir şey deyim də. Bu günlərim bu aşağı səviyyədə işləyən usta da var, dizayner da var, memar da var. Bu günlər dizaynerə sual verirəm. Mən dizayner işləyir mənim alçıban planımı, mən alçıban işi görürəm, mənim planımı işləyir gətirir. Mən sual verirəm ki, siz kənarda yan kəsikləri niyə qeyd etməyibsiniz? Dizayner mənə qayıdır, bilirsiniz nə deyir? Deyir ki, yan kəsik nədir? Təcrübəsi dizaynerlərimiz də var. Yox, mən sizə bir şey deyim. Bu günləri, bu da bizim sosial şəbəkələrin inkişaf eləməsi ilə bağlıdır. Bizim iş gözəlliyi işidir deyə istər-istəməz hər kəs paylaşdığı evləri gözəl, Pinterest tipində nə isə render, Revit proqramı öyrənir. Vizualizasiya, bəli. Siz dediyiniz fərqli. Bizdə texniki plan fərqli bir şeydir. Yəni 3D render vermək fərqli bir şeydir. Texniki plan vermək fərqli bir şeydir. Biz amma onu etdiyimiz zaman birinci elektrik santexnik planı verilir. Ondan sonra biz işi görürük. Ondan sonra alçıpan divar açılışı, parket planı, istipol planı, bunlar hamısı verilməlidir. Bəli. Sizin dediyiniz, bilsiz fərqlidir. Baxır indi dizayner qiymətdən də asılıdır. Ola bilir ki, X bir qiymətə dizaynerə ancaq vizualizasiya istəyirsiniz. Təbii ki, bu yanlış bir şeydir. Yox, mənə düz planı verib, düz planı verib. Printerdən çıxan planı verir. Axı siz o dizaynerin nə ödədiyini bilmirsiniz, hansı yox, keyfiyyətdə bizim orada bilmədiyimiz, bilirsiniz, mən zaten bu işi bilirəm. O orada qeyd etsə də, etməsə də, sadəcə olaraq mən onun təcrübəsini yoxlayıram ki, siz bunu niyə qeyd etmirsiniz? Və adamın düz deyir. Adamın mənə cavabı bu olur ki, burada sual o demək deyil ki, mənə ödəniş edilməyib, mən bunu qeyd etməmişəm. Sual odur ki, onun mənə verdiyi sual odur ki, o nə deməkdir? Yan kəsiyi bir dizayner bilmirsə və qayıdır deyir ki, mən 10 ildir çalışıram bu sahədə. Ola bilər ki, vizualizator hətta ev sahibi də bilmir ki, o vizualizatordur. Çünki bugünkü gündə həddən artıq çox pandemiyadan sonra kursların sayı çoxalıb
və kurslar dizayner deyil, vizualizator buraxır. Ev sahibi məlumatlı, təcrübəsizdir. Biz həkimə gedəndə, yəni can həkiminə gedəndə ürəyin bütün parametrlərini bilmirik. Yəni Zaten onu bilmirəm. O bizim daxili ev sahibi orqanımızdır. bizim işi bilmək məcburiyyətində deyil. Mən belə Nəzəriyyəni düşünürəm. bilməlidir. Sadəcə olaraq mən bunu demək. Nəzəriyyəni niyə bilsin? Yəni nəzəriyyəni bilsə, yəni adam oturub evin tikilməsindən hər kəsin bir işi var. Mən ev sahibinin gördüyü işi bilmirəmsə, o da mənim gördüyüm işi bilmir. Təbii ki, Bir-birimizə ehtiyac yaranır. Sadəcə olaraq burada mən hər kəsə buradan müraciət edirəm. Araşdırın, sosial şəbəkələrə çox inanmayaq. Düzdür, bizim də böyük sosial şəbəkə işlədirik. Biz də sosiala Meyillisiz. oynayırıq. Amma belə deyim də, sosialdan əlavə olaraq araşdırmaq lazımdır. Mən də ev təmir ustasıyam. Bildirmək istəyirəm ki, hal-hazırda bizim dizaynerlər boya tətbiq edirlər ki, divarlarda, mənzillərdə boya olsun və bu boyanın prosesləri bilmək lazımdır ki, hansı prosesdə hansı divarlar olmalıdır. Siz bildirdiniz ki, divarlar necə olanda boya hazır olmalıdır. Mən usta olaraq mən yaxşı bilirəm. Sizin də bir çox ustalarınız var. Hansı prosesdə olmalıdır və hal-hazırda hansı aparatlardan istifadə olunur? Roliklə tətbiq olunur, yoxsa yeni nəsil aparatlarla və hava kompressoru ilə? Biz bəli, hava kompressorlarından da istifadə edirik, əl mexaniki avadanlıqlardan da istifadə edirik. Sosial şəbəkə ilə razılaşmırsınız, deyirsiniz ki, sosial şəbəkə tam uyğun deyil də ustalar seçimindən, amma fakt olaraq biz sosial şəbəkədə hər bir yaxşı işimizi paylaşırıq. Bildirmək istəyirəm ki, ustalara şamil olunmur. Tural bəy, istərdim siz də fikirlərinizi eşidək. Bir usta fikirləri olaraq təmirdəki gecikmə məsələlərini toxunmuşuq bu gün. Bəli. Bu məndən əvvəl təşəkkür edirəm dəvətinizə görə. Məndən əvvəl səslənilən fikirlər oldu ki, bu amillərə görə, yəni ləngimələr olur təmirdə. Buna həm müştəri tərəfdən, həm iş icraçısı və usta tərəfdən olur. Mən belə deyim, müştəri tərəfdən var nə istədiyini bilənlər və nə istədiyini bilməyənlər. Ən problemli o nə istədiyini bilməyənlərdir. Məsəl üçün, mən öz sahəmdən deyim, bəzən divar kağızı seçimi günlərlə, həftələrlə, hətta aylarla belə çəkə bilir. Yəni gedirlər o mağazin, bu mağazin, amma istədiyi bilmir nə istəyir. Bu amil də müştəri tərəfdən büdcə problemidir və yaxud özünün Nemət bəy dediyi kimi, əgər anlayışı yoxdursa, bu bir mütəxəssisə müraciət eləməlidir. Bəzən onu da etmək istəmir, yəni pul xərcləmək istəmir, istəyir ki, hər şeyi öz eləsin, amma öhdəsindən gələ bilmir və bu ləngimələrə gəlib çıxır. Əli bəy bayaq qeyd elədi, divar kağızı istifadə olunur boyanın altından. Qeyd edim ki, həmən o divar kağızı, yəni filizilin tərkibli divar kağızıdır, boyanmaq üçün nəzərdə tutulub. İstehsalçı deyir ki, 3 milliyə qədər çatların qarşısını ala bilir. Siz bayaq dediniz ki, müştəridən də dolayı gecikmələr olur. Hansı ki, müştəri gedir, misal üçün rəngi seçə bilmir. Mən bu cəhətdən razı deyiləm. Misal üçün, mən kaprizli müştəriyəm, amma bu cəhətdən razı deyiləm. Niyə? Çünki mənim birinci evin təmirində bu hallarla çox rastlaşmışam. Misal üçün, dizaynda parketi verib boz rəngdə və tutaq ki də dizaynerlə danışsan ki, boz verirsən, nədirsə o gətirirsən və gəlir krem rəngi çıxır. Deyirsən, niyə bu krem rəngdir? Deyir ki, dizaynda tutaq ki, işıqdan dolayı elə görsənib. Ustalar, dizaynerlar hamı bir-birini pislədi nəysə. Amma burada bir moment var da, materiallardan danışmadıq. Bəli. Bəzən materiallar birbaşa gecikməyə səbəb olur. Misal üçün, Fatimə xanım hal-hazırda təmir edir də. Bir böyük, tutaq ki, ev üçün boya alınır. Müştəri gedir, misal üçün, kodu gördü, rəngi kağızda bəyəndi. O boya alınır, gətirilir evə. Evə vurulandan sonra başqa rəngdir. Bu necə baş verir? Biz misal üçün bunu həmişə başa salırıq ki, siz mağazada gördüyünüz rəng 100% evinizdə fərqli olacaq. Bunun üçün son illərdə mən bütün müştərilərə deyirəm, əgər mən birdən olmasam, iştirak eləməsəm o prosesdə, istədiyiniz kodun balaca bir nümunəsini alın, 3 dənə fərqli. Gəlin evdə onu işığa qarşı olan divarda, çünki günün o otağa baxmasından,
Otağın ölçüsündən, tavanın hündürlüyündən bunlar o qədər çox, yəni faktorlardır, təsir edici faktorlardır da, pəncərənin böyüklüyündən, balacalığından asılıdır. O nümunələri gətirin, işığa qarşı olan divarda çəkin, ondan sonra o boyanı alın. Yoxsa bəzən olub ki, misal üçün müştəri gedib boz rəngi adı ilə bir vedrə bütün misal üçün 100 kvadratlıq boz rəngi alıb gətirib baxırıq ki, bozdur, amma bozun bənövşəyi çalarıdır. Başa düşürsünüz? Bozda axı o yüz çaları var da, başa düşdünüz? Boz, isti boz var, soyuq boz var, mavi boz var, bənövşəyi boz var, o qədər boz var. Mütləq ki, materiallarda problem. Divar kağızı ola bilər ki, çox bəyəndik. Divar kağızına gəldi. Bir ara divar korreg kağızları var idi, qalın kağızlar idi. Onları ustalar vurmağa çətinlik çəkirdi. Həm iyi bürüyürdü ailəmi. Həm yadınızdadırmı? Çox problemli aboylar, amma o qədər gözəl idi. 1 metrlik yeni aboylar çıxmışdı. Çox problem yaratdı. Bəzən bütün evi vurub təzədən sökülməli idi. Bugün evlərdə spot və LED lampalar birlikdə istifadə olunur. Məndə buna bağlı hədsiz çox videolar var. Çünki biz davamlı, siz də şahid olmusunuz, verilişlərdə davamlı məhsullar haqqında məlumat veririk. O işıqlanmanın Kelvinə görə belə divarda hərəsi fərqli-fərqli rənglər verə bilir. Onu da test eləmək lazım, düz deyirsiniz, balaca qablaşmalarda. İkincisi mövzuda təmirdə gecikmələr. Birbaşa Fatimə xanımgildəki sıfırdan başlama təmirdən başqa tikilidən MTK-larda da təmirlər gedir və mən özüm də bu komandalarla işləyirəm deyə biz mütləq orada iş gününü qeyd eləyirik. Çünki bayramlara düşən günlər var, bazar günləri var ki, hansı ki o MTK-da binalarda yaşayış gedir. İnsanları narahat etmək olmaz. Və təbii ki, vurğuladınız, fəsilə görə dəyişə bilir, quruma prosesi falan. Bir də gizli problemlər çıxa bilir. Müəyyən yerlərdə baxa bilərik ki, kabellərdə problem var, dəyişməlidir və yaxud da boru xətlərində, istilik sistemlərində və s. Və yaxud da siz demişkən MTK-ların bəzisində həddindən artıq çox problem var. Ölçürsən, divarın bir hissəsi bu qədər millimetr çox əyrilik var, çox fərqlər var. Bu düzəlirsə, artıq proses çox zaman alır. Bir də xanım dedi, niyə fərqli qiymətlərədir şirkətlərdə? Bu smeta ilə bağlıdır. Məhsulun segmenti ilə bağlıdır. Məhsul var ki, aboy var ki, tutaq ki, kvadratın 200 manatla gətirib sizin üçün eləyəcək. Belə şirkət var ki, bunu sizə çıxardır 40 manatla, 50 manatla və s. Yəni orada biz hamı hər şey toxunduq, amma əsas məhsul eksperti olaraq deyim ki, ən əsas məsələlərdən biri də görürsüz, Əli bəy orada vurğuladı ki, gəlmək prosesi var, gözləyirik biz bunu. Yəni orada qiymət də rol oynayır, burada onun tapılıb-tapılmaması da rol oynayır. Yəni təmirə usta, bizdə bir də bir problem də var. Bir usta bir neçə yerdə iş götürür. Qaçır onun evinə gedir, oradan 3 gün ləngir, gecikir. Heç kim demədiyi, müştərinin ekonom etmək istədiyi bir problemdir. Yəni ustaya yaxşı ödəniş verirlərsə, usta başqa yerə qaçmayacaq. Müştəri ekonom eləmək istəyir, ucuz usta dərsində qalib gələ bilir. Akşin bəy, bir dəqiqə üzr istəyirəm. Standartda müştərinin problemi yoxdursa, biz mövzunu gələk bu şəkildə danışardıq. Maliyyət problemi yoxdursa, ödəyirsə, burada gecikmə nə zaman baş verə bilər? Burada vallahi gecikmə. Əgər normal şirkət çıxıb özünü reklam edib deyirsə, mən yaxşı şirkətəmsə, onun ustası niyə görə gedib başqa yerdə işləməlidir? Bu sual çıxmalıdır müştəriyə ki, bəs mənə 6 ay, hamı deyir axı, bir də həyət evi tikəndə 6 aya verirsə, 6-8 aya, əlbəttə ki, 1 ilə gəlib çıxır. Yəni 6 aydan 8 ay olmasa, orada membran izolyasiyaları falan, sonra çıxardılar da işin içindən işlər çıxır. Bir də üzr istəyirəm, bunu da deyim, yəni biz memari tərəfdən biz layihə veririksə, professional iş budur. Həmin şirkət bilməlidir ki, X bir boya, X bir aboy, orada kod verirsə, bu ölçüdə bu effekti verəcək. Yoxsa hər kəs bugün o vizualizatorlardır, sonra 3D render verən tələbələrdir falan, onu hamı eləyə bilər. Və yaxud Pinterestdə çox gözəl nümunələr var, heç renderə ehtiyac yoxdur. Biz əsas burada professionallıq odur ki, hər bir şey evin parametrlərinə uyğun seçilsin. Sabah Fatimə xanım dediyi kimi boz rəng istəyib, krem rəng mənim qarşıma gəlməsin. Bu qeyri-professionallığın pik həddidir. Yəni həqiqətən deyirəm sizə. Təşəkkür edirəm.
təşəkkürümüz olacaq proqramımızın sponsoru olan Tenova şirkətinə. Qeyd edim ki, Ukrayna brendidir. Kafel metaq tənzimləyici məhsullardır, peşəkar ustaların seçimidir. Əgər siz də ustalarınızın işini asanlaşdırmaq istəyirsinizsə, əziz ev sahibləri, evini təmir etdirənlər, məsələ Tenova məhsullarını seçə bilərsiniz. Proqramımızın təbii ki, sonunda Tenova ilə bağlı bir sujetimiz də olacaq. Digər təşəkkürümüz olacaq Status Group şirkətinə. Status Group Ağşəhərdə yerləşir, Yaşılada 2 ünvanında. Burada sizə layihələndirmədən tam açar təhvilinə qədər bütün xidmətlər təqdim olunur və bununla yanaşı siz həm xidmətlərdən yararlanırsınız, həm də evinizin təmiri üçün bütün inşaat məhsullarını buradan birbaşa istehsalçıdan və ixalçıdan əldə edə bilərsiniz. İlin sonuna qədər qeyd edim ki, 20% endirim var. Həm xidmətlərdə, həm də istənilən məhsulu aldığınız zaman təbii ki, 20% endirimdən də yararlana bilərsiniz. Təşəkkürümüzü bildiririk Status Group şirkətinə. Abşeron Ticarət Mərkəzi ilə bərabər təşkil etdiyimiz sosial layihədir. Abşeronla yenidən qurdu. Təqdim edirik. Buyurun izləyin. Ustamız proqramı və Abşeron Ticarət Mərkəzi Abşeronla yenidən qur deyib layihəyə davam edir və qeyd edim ki, növbəti qaliblərimizdən elə ilkinin mənzilinə gəlmişik. Daxil olaq bu mənzilə və həm ailə ilə yaxından tanış olaq, həm də bu gün bizim memarımız burada hansı işlər görüləcək, bu barədə bizə ətraflı məlumatları təqdim edəcək. Həm memarımız içəridə bizi gözləyir, həm də ev sahibimiz öz təəssüratlarını bizimlə bölüşəcək. Daxil oluruq mənzilə. Salam əleykum, xoş gördük. Necəsiz? Sağ olun, təşəkkür edirik. Mən istəyərdim öncə özünüzü bir təqdim edəsiniz. Mən Şührə Əliyeva Lilanə. Lilanə xanım. Öncəliklə sizi təbrik edirik. Təəssüratlarınız necədir? Bu gün qaliblərdən birisisiniz və qarşıdakı bir neçə gün ərzində sizin mənzilinizdə artıq bizim komandamız təmir prosesini həyata keçirəcək. Yarışma müddətində çox həyəcanlıydım. Şükürlər olsun ki, mənə dəstək onların sayəsində qalib gəldim. İnanırdınız yoxsa necə? İnanmırdım, çox həyəcanlıydım. İnanmırdım, yəni qazanaram. Şükürlər olsun ki, qazandım. Amma bu gün qalibsizsiniz, şanslısınız. Biz daxil oluruq indi içəri. Həm görüntüləri izləyəcəksiniz. Bu gün təbii ki, hamam otağında hansı işlər görüləcək, memarımız da öz fikirlərini bölüşsün və mənzildə baxışdan sonra, artıq tanış olduqdan sonra ev sahibinə bərabər yollanırıq Abşeron Ticarət Mərkəzinə və bütün aksesuarlar olsun və təmir üçün lazım olan bütün avadanlıqlar Abşeron Ticarət Mərkəzində seçiləcək. Siz də eviniz üçün nə lazımdırsa, eviniz üçün hər şeyi sərfəli qiymətlə Abşerondan seçə bilərsiniz. Əziz tamaşaçılarımız, ev sahibinin sevincini sizinlə bölüşdük və 15 ildən sonra bu hamam otağında yenidən bir təmir həyata keçiriləcək. İstəyərdim ki, memarımız da öz fikirlərini bizimlə bölüşsün. Bu hamam otağında hansı işlər görüləcək və hansı dəyişikliklər olacaq, fikirlərini alaq. Buyurun. Demək biz burada demək olar bütün detalları dəyişəcəyik, bütün kosmetik elementləri dəyişəcəyik, keramikalar olsun, aksesuarlar olsun və burada nəmişli ilə bağlı müəyyən problemlər var, onları biz həll etməyə çalışacağıq. Yəni aksesuarlar falan hamısını dəyişəcəyik. Ölçüləri falan hamısını götürdük, xanımın fikirlərini aldıq. İndi yollanırıq Abşeron Ticarət Mərkəzinə və mövcud materiallara uyğun seçimlərimizi eləməyə. Burada aksesuarlar da dəyişəcək, ümumi təmirdə də görünüş dəyişəcək. Bəli, bütün təmirdə olan bütün elementlər, döşəmə, divar, tavan hamısı dəyişəcək, bütün aksesuarlar da dəyişəcək, dəsmal asılqanına qədər hər şey dəyişəcəyik biz. Sərfəli qiymətin ünvanı təbii ki, Abşeron Ticarət Mərkəzindəyik artıq. Bugünkü iştirakçımızla bərabər Lilanə xanım, hər kəs Layla xanım deyir, mən də sizə Layla xanım deyib müraciət edəcəm. Gəlmişik əziz tamaşaçılarımız Abşeron Ticarət Mərkəzindən, məsələ Layla xanımın mənzili üçün otaq hamamına lazım olan bütün əşyaları məsələ Abşeron Ticarət Mərkəzindən seçməyə. Hazırsınız seçimlərə? Bəli, hazırıq. Odur ki, biz başlayırıq əziz tamaşaçılarımız, bütün məhsullar burada seçilir və daha sonra yollanırıq mənzilə və ustalarımız işə start verir. Buyurun getdik.
Lakindansa bu ola bilər. Çünki orada dediyim kimi fakturalar çox kontrastlıdır. Burada məsələn o qədər də belə kəskin kəsitlər yoxdur. Bu ola bilər. Çünki o dediyim kimi kiçik yerdə o qədər effekt verməyəcək. Bu da ola bilər. Bu sadəcə biraz ləkəli kimi görünür. Çünki o mərmər fakturasıdır. Biz mərmərə uyğun mərmər fakturayı götürsək yaxşı olar. Döşəmə üçün seçdiyimizdə bir dənə yan-yana baxaq. Bir dənə zəhmət olmasa yerə qoyarsınız elə döşəmə kimi. Bu artıq burada müəyyən kontrast var. Bəli, Abşeron Ticarət Mərkəzi dedi və həyata keçirdi. Qeyd edim ki, bu hamam otağında əvvəlki görüntüləri siz tamaşaçılarımıza təqdim etmişdik və ustalarımızın da iş prosesini təbii ki çəkib göstərdik sizə. Artıq düz bir həftədən sonra ailənin seçdiyi əşyalar və hamam aksesuarlarla belə möhtəşəm bir görüntü, mənzərə ortaya çıxdı. Əziz tamaşaçılarımız, artıq növbəti bir ailəni Abşeron Ticarət Mərkəzi sevindirdi. Abşeronla yenidən başı layihəsində artıq hamam otağı ailəyə təhvil verildi. Mən istəyərdim ki, görüntüləri sizə təqdim etdik. Elə ailə üzvlərindən də bir həmsöhbət olaq, bir təəssüratlarını öyrənək. Bir daha xoş gördük sizi. Necəsiniz? Çox sağ olun. Xeyirli uğurlu olsun, təbrik edirik. Xoş gəlmisiniz birinci növbədə. Çox sağ olun, hər şey ürəyimcə oldu. Süleyman bəylə, Arzu xanıma da təşəkkürümü bildirirəm. Bizə çox köməkləyirlər seçimdə də, hər şeydə. Əşyalardır, hamam aksesuarlardır, hər şey siz istədiyiniz kimi. Hamısı dəbdə olan aksesuarlardır, hamısı çox sağ olun. Əla, qəşəng. Qəşəng gününüz olsun. Nə də gözəl oldu. Xeyirli olsun, can sağlığına istifadə edəsiniz. Mən sizin qonşularınız da keçən dəfə deyirdi ki, o müsabiqədə biz də iştirak etmək istirdik, amma qonşumuza qismət oldu. Mənə dəstək olanların hamısına təşəkkür edirəm. Hamısına minnətdarlığımı bildirirəm. Birinci növbədə Abşeron Ticarət Mərkəzinin öz minnətdarlığımı bildirirəm ki, belə layihə təşkil ediblər. Çox sağ olsunlar. Buradan izləyicilərimizə, tamaşaçılarımıza nə tövsiyə edərdiniz? Bütün tamaşaçılara, bütün belə yarışmaya qoşulanlara hamısına arzu edirəm ki, belə bizim kimi sevinsinlər, qalib olsunlar. Təşəkkür edirik. İnşallah. Əziz tamaşaçılarımız, siz də Abşeronla yenidən başla layihəsində iştirak edə bilərsiniz bu sosial layihədə. Bunun üçün sadəcə olaraq Abşeron Ticarət Mərkəzinin səhifəsini izləməyə alırsınız, izləmədə qalırsınız. Növbəti şanslı qalib elə Layla xanım kimi siz də ola bilərsiniz və sizi də sevindirə bilərik. Odur ki, aktiv olun, izləmədə qalın. Əziz tamaşaçılarımız, sonda siz inşaat xəbərlərini izləyəcəksiniz və bununla yanaşı proqramın əvvəlində qeyd elədim ki, proqramımızın baş sponsoru olan Abşeron Ticarət Mərkəzinin təşəbbüsü ilə Evim Şəhanə proqramının layihə rəhbəri tanınmış memar Səlim bəy ölkəmizdə qonaq idi və onunla maraqlı bir müsahibəmiz var. İstəyərdim ki, o müsahibəni də izləyəsiniz, sizə təqdim edirik. Bu həftəlik sağollaşırıq. İnşallah qismət olarsa, növbəti həftə yenə dəyişməz saatımızda Baxımlı kanalının efirində görüşmək ümidi ilə.
Burası gerçekten dünyanın en büyük ticaret merkezi diyebilirim Abşeron. Hatta ben yürürken yoruldum. Ama o kadar çok çeşit var ki insan kendini kaybediyor diyebilirim. Bana bir gün değil bir hafta lazım burada gezmem için. Tabii Azerbaycan'ın böyle bir yere sahip olması beni çok mutlu etti. Çünkü çok çeşitlilik hem buranın mimarlarına da fayda sağlayacaktır. Hatta ben ufak da bir tüyo vermek istiyorum. 2026 için hazır olun efendim. Hep bana söylerler sade olsun sade olsun. Evet bu sene aslında beyazın ve sadeliğin zamanı. Biraz da kahve tonları olacak. Bu da benden sizde ufak bir tüyo olsun. Əziz tamaşaçılarımız, gəlmişik Ağstafa şəhərinə və burada da məhz Ağstafadakı ustalarımız təbii ki, kafe metal tənzimləyici məhsullar olaraq təmir zamanı SVP Nova'dan istifadə edirlər. Sorğu keçirdik və sorğumuzda şahidi olduq ki, ustalarımız tanıyır və kifayət qədər məhz ustalarımız da SVP Nova məhsullarından razıdır. Buradan bizi izləyən tamaşaçılarımıza, xüsusilə də Ağstafa və ətraf bölgələrdə yaşayanlar gəlirsiniz Ağstafada yerləşən Arifoğlu inşaata və burada məsələ Tenovanın istər kafe metal tənzimləyici məhsullarını, istərsə də məhz digər ustalarımız üçün işini rahatlaşdıran bu alətləri sərfəli qiymətlə əldə edirsiniz. Burada bütün məhsullardan təbii ki, çeşidlər mövcuddur. Siz də əldə edə bilərsiniz. Bugün TRS kontrol markasından danışacağıq. TRS kontrol Texasda, Amerikan Texas ştatında yaranmış bir markadır. Adından belə görürlər. Texas Intelligent Systems. Dünyada 3 yerdə bizim zavodumuz var. Avstraliyada, Hong Kongda və Maltada varımızdır. TRS kontrol avtomatika sayəsində hər bir avadanlığı var. Buna ağıllı ev, ağıllı otel, ağıllı gəmi, ağıllı istixana və bir növ sadalamaq olar. Ən geniş yayılmış sistemlərimiz isə BIMS-dir. BIMS-də imkanlarımız genişdir. Çünki istənilən bir marka ilə inteqrasiyamız var. Və ağıllı evdə hər cür zövqə uyğun bizim panellərimiz var. İstər loft olsun, klassik olsun, modern olsun və s. TRS Control brendi Forbes jurnalına görə dünyada top 10-da ikinci yerə çıxmış bir markadır. Və markanın daxilində qapı kilidindən tutmuş pərdələnmə motoru, panellər, hava durumu sensoru, hətta ağıllı unitaza qədər hər bütün məhsullar varımızdır. TRS Control brendinin məhsulları ilə tanış olmaq istəyənlər Ağşəhər Yaşı Ada 2 ünvanımızda yerləşən showroomumuzla tanış ola bilərlər. Bu showroom status konseptin daxilindədir və əmin ola bilərlər ki, düzgün marka seçim ediblər, evlərini daha da ağıllı edirlər.